Əgər erməni əskəri ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağında. Biz öz torpağımızda vuruşuruq. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında
düşmənə sarsıdıcı zərbələr indirir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi var? Ermənistan ordusunun bizim torpağımızda nə işi var? Heç kəs üçün sir deyil ki, dırnaq arası Dağlı Qarabağ ordusunun tərkibində olan şəxsi heyətin 90% Ermənistan vətəndaşlarından ibarətdir. Və Ermənistan işğalçı dövlətdir. Və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.